Azərbaycanda ən böyük problem su içməmək. Ət ümumiyyətlə insan qidası deyil. Arı məni həyata qaytardı. Arı 100% öyrəniləndə dünyada xəstəlik və xərçəng problemi olmayacaq. Bakıda mən işə çıxanda 30 ilin həkimi 100 dollarla, onda 100 manatdan az idi. İşə çıxdım. Həyatımda 50 qram araq içməmişəm. Dilimə siqaret dəymir. 30 ildir mən qırmızı ət yemirəm, mal əti, qoyun əti yemirəm. Salam, dəyərli tamaşaçılar. Bugünkü qonağımız Dr. Seyfəddin Klinikasının rəhbəri, Dünya Tinç Əbabatik Konfederasiyasının üzvü Seyfəddin Əsəddir. Seyfəddin müəllim, xoş gəlmişsiniz. Xoş gördük Zahir bəy və mən çox şadam ki, bugün izləyicilərin sevimlisi olan Bakı Postdayam və təbii ki, bu günlərimdə ilk müsahibəni sizə verirəm. Və sizin hər birinizə təşəkkür edirəm rəhbərliyə, kollektivə ki, mən dəvət eləmişsiniz. Buyurun. Çox sağ olun. Seyfəddin müəllim, bu günlərdə sizin 70 yaşınız tamam olur. Yəni, biz bilirik ki, sizin bu 70 illik ömrünüz mübarizələrdə keçib, xalq hərəkatində iştirak eləmişsiniz. Eyni zamanda 90-cı illərdə Ermənistan tərəfindən Tovuz bölgəsinə hücum olunan vaxtı həmin əməliyyatlarda siz xüsusi fədakarlıq göstərmişsiniz. Bax, bu istərdim ki, bu mübarizə keçən ömrü, bax, bu ömrün bu zirvəsindən belə deyək, 70 yaşdan geriyə baxanda necə xatırlayırsınız, hansı hisslər keçirirsiniz? Ümumi götürəndə şərəfli ömürdür, Allah hamıya qismət eləsin. Və mənim ömrüm də başqa ola bilər 170 il yaşayasam, bir rejimdə, Sovet rejimdə yaşayırsan 170 il, heç nə dəyişmir. Mən Sovet hökumətinin müəyyən dövrünü, xeyli dövrünü gördüm. Qazın, işığın, qazın çəkildiyini gördüm, işin olmamasını söndüyünü gördüm. Çıra işığında kitablar oxuduq və sonra inkişaf başladı və şəhərlər inkişaf eləməyə başladı. Sonra isə biraz yaxşı dövrü gəldim. Nərmanov adına Azərbaycan dövlət tipinin üstünə girdim. Sonra qurtardım. Sonra Tovuzun ilk kardioloqu kimi fəaliyyətə başladım. Ondan sonra ondan qabaq da Əsir Kənd Xəstəxanasına 24 yaşında baş həkim təyin olundum. Hamı deyir ki, yürü, təzə qurtarıb gəlib üstünə tər biz mühallada bilmirik. Başqa bir mənim orada həmkarlar təşkilatının sədri var idi, Həmayəl xanım. Mənim müdafiə üçün deyir ki, bunun atası müdür, əmsi müdür, hamısı müdür. Bu evdə elə öyrəni idarə eləməyə belə bir rəh verirdilər. Ancaq mən bilirdim ki, elə deyil. Sonra artıq yaşlananda ağlım daha yaxşı kəsəndə başa düşürdüm ki, bu genetik gələndir. Elə atadan, əmrdən də çox. Babam mənim uzun illər, 45 il Kənd Sovetini sədri işdi. Hərif tanımasa da, o qədər aqil və bəhlü banəndə kimi hazır cavab adam olub. Bütün problemlərdə mənim babamı gətirmişdir ki, məsələni həll elə. 70 işə qədər yaşasan xoşbəxtsə. 70-ə qədər gedə bilərsən də. Bu 70 il ömür doğru qədər gedə bilərsən. 70-i yaşayandan sonra artıq ikinci dövr başlayır. Nəvələr böyüyür, nəvələrin toy üçün yaşayırsan. Onlara baxmaq üçün, onlara qulluq eləmək üçün yaşayırsan. İkinci bir atom enerjisi gəlir insanın içərisinə. Arxaya baxanda çox sevinirəm ki, Sovet hökumətini gördüm, onun yaxşı pis tərəflərini gördüm, milli azadlıq hərəkatında iştirak elədim, torpaqlarımızın qorunmasında çox fəal oldum, yeganə həkim idim ki, Səngərlərdə idim, döyükçülərə corab isti corab, yun corab və köynə toxdurdum, gedirdim, dəfələrlə atışmaya düşdük Tovuz musiqi məktəbinin kollektivindən. Sonra da təbii ki, Bakı həyatı başladı. Bakıdan gəlirdilər ki, Tovuza gəl, Bakıya gəl, sən təbii surlarla Bakıdan yanına xəstələr gəlir. Gəl onları müalicələmək üçün Bakıya. Çox dedilər, çox dedilər. Allah ölənlərə rəhmət eləsin. Anam dünyasını dəyişənə qədər gəlmədim. Çünki ona elə bir vəziyyət idi, qoyub gəlmək mümkündür. Dünyasını dəyişəndən sonra gəldim Bakı həyatına. Maraqlıdır, deyirsiniz ki, siz kardiolog kimi çalışırdınız. Bəs bu, necə deyim, ənəvi tip müalicə metodlarına keçdiniz. Bu necə baş verdi? Bu da bunun da arxasında bir keçmişdən gələn, o xalq arasında gördüyünüz üsulların bir təsiri oldu. Necə baş verdi bu proses? Zahir bəy, mən təqribən birinci kursda oxuyanda bir 6 ay
mənim bir xalam var, Sinətiyev xalam, Bakıda yaşayırdı. 1 May küçəsində rəhmətlik Azərbaycanın xalq artisti Bəşir Səfərovla qonşuydular. Bu xalam gilə yaxın olun, mən Bakıyı tanımıram, yeməyim, paltarım, bir ilk uşağam, biraz hər şey söhüm, böyümüşüm, heç nə bacarmıram. Və təbii ki, bir yaxın yerdə, orada da çox uyğun olmayan, nisbətən uyğun olmayan bir nəm yerdə qaldım. Də, cavan, tək oğlanam, deyirəm, bu xalam cildə orada oluram, gecə yatmağa gəlirəm. Və orada mənim oynaqlarımda reumatizm əmələ gəldi, o nəmlikdən. Çox əziyyət çəkdim, bütün gəncliyimə əziyyət çəkdim. Gəncliyimdən sonra da əziyyət çəkdim. Və axtarırdım həmişə ki, mən neyinim, mən... Çünki bilirdim, yine dermanla reumatizm dünyada müalicəsi yoxdur. Axtarırdım, axtarırdım, axır tapdım. Yox, getdim Türkiyəyə. Türkiyədə mənim daim səfir idi. Məmməd Əliyev, Məmməd Noruzoğlu. Sonra getdim, dedi, bacıoğlu, gəl deyim, burada işlə. Dövlətdə deyim, dair, dövlətdə çox aşağıdır maaş. Mən ailəmi gətirməliyəm, uşaqlarım, mən burada çətin olur. Mən özəldə istəyirəm. Özəldə də getdim, biraz başqa şərtlər dedilər. Gördüm ki, o vaxt üçün deyirəm, biraz aşağılayıcı idi. 50%-in 50%-ə yox, 60%-in 40%-ə. Razılaşmadım, qayıtdım, gəldim. Və axtardım. Getdim sonra Türkiyədə maraqlandım bir dostum kömək elədi. Ənənəvi tibbin gördüm işarətlərini ilk dəfə və inandım. Dedilər ki, sən bu müalicəni eləsən mədə xəstəliyini, mədə yarasını qutaracaqsan. Gəldim. Şəmşirdəm Cəmil adında bir xəstəm var idi. Onu müalicə elədim. Heç nə dalıb eləmədim, inanmıram. Çünki mən sovet həkiməyim, inanmıram. Onu müalicə elədim. Sonra yoxladım, gördüm yara yerindədir. Qayıtdım, ay professor, nə oldu bu əmələ gəlmədi? Dedi, balı hardan aldın? Dedim, təmiz bal. Dedi, nə bilirsən? Dedim, and içdi. Dedi, yox, get arı al. Bal özün olsun, yara sağalacaq. Gəldim, arı aldım. Və arı ilə müalicəyə başlandı, arının dilini bilmirəm. Əlimi uzadıram, arı üstünə cümür. Biraz bəlkə hərəkət edirəm, qaçıram, evdəkilər gülürlər, qonşular gülürlər, doktoru arı vurur, qaçıram ev məhləyə. Və günün bir günü, belə bir il keçdi arı yalandan sonra. Belə baxıram, onda Grosna televiziya deyirlər, baxıram ki, Türkiyədən bir kişi göstərir, kişi çılpaq. Üstündə 10 minlərlə arı, deyir ki, mən reumatizm müalicəsi arı inandım. Durdum, oynadım. Dedim, gəlim oldu, dedim, yox, mən reumatizmdən sağaldım. Bu qış mən nə qalın palta geymədim, nə maxir şaf qurmadım. O vaxtı var idi də, andatra papaq geymədim, norka papaq geymədim. Mən yəni sağaldım. O sağalan, bu sağalan, arı məni həyata qaytardı. Ona görə dedim, göydə Allah, yerdə atamanam və arı. Mənim boşda olduğum bunlardı, bu canlılardı. Ondan sonra mən bu işi böyütdüm. Çünki inandım, güvəndim. Və böyüdə, gəldim, çıxdım, dediyim ki, rayondan Bakıya. Bakıda bir klinika var idi. O klinikada Neftçilər metrosuna fəaliyyətə başladım. Bir də bir dostum gəldi ki, dostum deyildi, gəldi Gürcüstanlı bir oğlan, Murad bəy, dedi ki, mən Moskvada Burdin Qadın Əsusunda mənim akademi müalicə elədi, beynimə üçüncü dəfədə toxuma köçürdü ki, düzələcəksən, düzəlmədim, baş ağrısı öldürür məni. Dedim ki, bir yoxlu yapıq. Tam təsadüfü. Newtonun alması göydən düşən kimi. Və yoxladıq. Dedim, mən bir müddətdən sonra dedi, baş ağrım getdi. Mən buna ürəkləndim və... Yəni, onun da arı ilə müalicə? Arı ilə, bəli. Arı və zəli. Artıq Bakıda mən arı, zəli, məlhəmlər, arı məhsulları, çiçək tozu, bal, arı südü, propolis. Yəni, artıq fəaliyyət böyümüşdü. Gördüm, sağaldı. Artıq 2-ci, 3-cü, 5-ci, 10-cu, 100-cü və ondan sonra da bunu genişləndirdim, elmi vəziyyətdə saldım ki, daha kimdə nə cür, migrenin növləri, əvvəl elə bir tək baş ağrısı var, öyrəndim ki, bunun yüzlərlə növ var, hatta baş ağrısı olmayan növ var, deyirəcə başım sıxılır, və yaxud işıqə baxamıram, kürə baxamıram və Allah o bir xəstəliklə, migren xəstəliklə mənə bir yol açdı. Nə evim var, nə işim var, nə maşın, heç nə yoxdur, bir köhnə maşın, heç nə yoxdur. Deyirəm Allah, mən utandırım. Bakıda mən işə çıxanda 30 ilin həkimi 100 dollarla, onda 100 manatdan az idi, işə çıxdım. Ki, Allah, bacımın evində qaldım, heç nə yoxdur, Allah, mən utandırma. Bir migren xəstəliyi mənə bir yol açdı.
Və sonra təbii onun yanına zob xəstəlikləri və qurbağa ilə müalicə qoşuldu, nə bilim, hicama qoşuldu, təbii bitkilər, digər yəni, artıq bir 30 il olardı bu üsulla müalicə edirsiniz. Təbii ki, yox. Əvvəli dediyiniz kimi 1994-cü ildir əvvəli. Sonrası da dediyim kimi, bu inkişaf eləyilə, mən bilmirəm, indi mənə qədər dünyanın çox gəzən həkim varmı, yoxdur mu onu bilmirəm. Amerikasından, Hindistanından, Çinindən, Yaponiyasından, Malaziyasından, bütün Avropa ölkələrindən, hər yerdən, Suriyasından, İrandan, Sirinin o müttəfiq, indi müstəqil ölkələrindən, hər yeri gəzmişəm. Allah qoysa, qismət olsa, yubileydən sonra Kolumbiyaya gedəcəm, Cənubi Amerikaya. Bir dənə Cənubi Amerikada olmamışam, mən hər yerdən nəyisə gətirirəm. Gedəndə deyirlər ki, iki şey deyirlər, mənə fotoqraf deyirlər, kameraman deyirlər, mən hər şeyi çəkmişəm. Bütün həyatımdakı 10 hard diskə, minlik hard diskə yükləmişəm. İndi bu yubileyin ələ qədər materiyal lazım olur, baxıram, görürüm ki, mən Şimali Kipir Türk Cümhuriyyətinin qurucusu və ilk prezidenti Rauf Diktaşından olan söhbətim, onun Qarabağa aid verdiyim sual, götürdüyüm interviyu. Mən baxıram, Allah bunlar mənim nətər qalıbıra tarixdə. İkinci prezidenti Dərviş Ərəoğlu'la olan şəklim, söhbətim, suallarım, cavab, o da həkim idi. Dedi, gəl burada işlə. Onda çətin idi, biraz burada dedim, yox. Mən Azərbaycanda vəziyyət gərginləşmişdi, müharibə belə kəskin deyil, dedim, yox. Artıq mən qərar vermişəm, bütün həyatımı Azərbaycanda yaşayacam. Azərbaycansız təsəvvür eləmirəm, belə də, yəni o tarixi köçürmüşəm, bugün əziyyət çəkmirəm. Bu, arı ilə müalicə üsulu maraqlıdır. Bilmək istədik ki, hansı xəstəliklərdə bu tətbiq edirsiniz? Mən də sizə sual verirəm ki, özümə sual verim yaxşı. Görən arı ilə nəyi müalicə eləmək olmaz? Səmiyyətimə inanın. Mən bilirəm ki, arı 100% öyrəniləndə dünyada xəstəlik və xərçəng problemi olmayacaq. Arıçılar dünyanın ən uzun ömürlü adamlarıdır. Arıçılar qrip olmurlar, heç bir virusa yoluxmurlar. Dünyanın uzun ömür adamları olduğu kimi xəstəklərə də yoluxmurlar. Və ən xoşbəxt adamlarıdır, arıya xidmət edirlər. Hansı ki, adı Quranda gedir. Orada ayrıca bir ayə var. Təsəvvür edin, arının hər şeyi dərmandır, hər şey. Ölüsü də dərmandır. İmmuniteti qaldırır. Oyuna xəstəliklə istifadə edirsən. Hətta içərisinə qurt düşür. Dünyadan bir şey deyir, almanı yemirsən ki, qurtdu almadı. Səhv edirsən, yəni təbii almadı. Qurdu varsa onu yiyir. Ancaq içinin qurdunu yemirsən ən azı. Burada arı yeşinə qurt düşübsə, o qurdun yaratdığı şərait, o da bir məlhəmdir. Yəni, elə bir şey yoxdur ki, ondan məlhəm olmasın. Cəmi 45% keçmiyi var arının öyrənilməsi. Mən naram ki, arı kosmosa düşürlər, arını öyrənəmirlər. Öyrənmək üçün arının o yeşiyinin açıq, şəffaf şüşə düzəldiblər. Arının sirrini öyrənsinlər. Arı onu o propolisindən, vərəm bundan, rəhliyib qutarana qədər heç bir hərəkətini göstərmişsin insanlar görə. Yer gəlmişkən, bu sahə sizdə maraq doğurdu. Bundan sonra bu dünyada olan həmkarlarınızla, bu sahə ilə məşğul olan insanlarla görüşləriniz, onlardan necə deyim, öyrəndiyiniz təcrübələr, belə bir şeylər oldu mu? Məni ilk dəfə Azərbaycan Milli Kulinariyasının prezidenti Tahir Əmrəsanov dünya çapında Azərbaycanı layiqincə təmsil edən dostum ilk dəfə məni Çin apardı. Və aparmamışdan da UNESCO Xalq Yaradıcılıq Təşkilatının prezidenti Filippinli xanımı dedi ki, bizdə bir maraqlı həkim var, onun işini sizə göstərmək istəyirəm. Gəldilər, görülə mən arı ilə, zəli ilə, məlhəmlərlə, məcrumlarla, hicamayla, nə ilə məşğulam və bu qadın arının hikmətini görəndən sonra çəkmişəm, göstərirəm axı. Miqren xəstəliyi haqqında işidən kimi dedi ki, mən doktoru dəvət edirəm, Çində keçirilən o kongresə UNESCO xəttindən və getdik, Tahir müəllim dediyim kimi ilk o yolu mənə o açdı. Burada da çox maraqla miqrenə müalicəsi haqqında çıxış elədim və elə Elçin bəyə də təşəkkür edirəm, bu olduğumuz duyuya təşəkkür edirəm, mənə şərait yaratılır, elə apardım orada göstərdim o çəkilişi də. Böyük bir maraq doldu. 54 ölkənin nümayəndələri, suallar, İngiliz, Fransız, Alman, bu necə ola bilər, necə ola bilər, bunun
Dünyada müalicəsi yoxdur. Heç bir inkişaf eləmiş ölkədə yoxdur belə. Və alındı. Ondan sonra mənə artıq dediyiniz kimi dünyanın arasında keçirilən kongres varsa və çox vaxt biletimi alırdılar, yol xərcimi verirdilər. İkinci dəfə Çində keçirilən kongresdə mən Dünya Çin Təbabət Konfederasiyasının üzvü seçildim. Ondan sonra Yaponiyada keçirilən kongresdə Yaponiyanın Beynəlxalq Koyuska Təşkilatının üzvü seçildim. UNESCO Paleracılı Təşkilatının üzvü seçildim və Azərbaycan bölümünün rəhbəri seçildim. Və gəldi demək o layihələr Dr. Seyfəddin klinikası formasında özünü göstərdi. Bugün bizim klinikada həmi təbii sular, həmi müasir tip, sintez alındı. Mən həkiməm. Mən o həkiməm ki, Bakıda işləsəydim, mən olardım kardiyoloq. Tovuzda kardiyoloq insultda müalicə elədi, brüsselyozda müalicə elədi, malariyada müalicə elədi, diş də çəkdi, doğuş da tutdu kənd xəstəxanasında işləndi. Hər şey gördü. Bunu görməm, Pulu Dəmirov da gördü. Bugün də onun müalicəsində çox uğurlarımız var. Görmədiyim bir şey qalmıyor. Yəni, mən həmişə deyirəm ki, öz də klinikada işlədim. Klinikada işləməyən həkim, 100 il poliklinikada işləyən ondan həkim olmaz. O xəstənin ölümünü görməlidir. Şoka düşdüyünü görməlidir. Ondan ölüb dirilməlidir. Və o həyatı yaşadığım üçün, bu gündə təbii ki, dünyanı gəzib gördüyüm üçün, nə yeniliklər var gətirdiyim üçün və dünyaya da verdiyim üçün, harada bu maraqlananlar var bu sahədə, özümü xoşbəxt sayıram. Bir həkim kimi də xoşbəxt sayıram. Bir Azərbaycan sevdalısı da, bir Türk dünyası sevdalısı da olaraq özümü xoşbəxt sayıram. Çünki arxaya baxanda dediyim kimi düşmənim yox, dostlarım var, sevdiklərim var. Yaşınızdan çox qat-qat zaman görünürsünüz. Elə yeri gəlmişkən bunu necə nail olmuşsunuz, bunu sizə nədədən? Mən həyatımda 50 qram araq içməmişəm. Mənim dilimə siqaret dəymir. Mən 29 dedim, 30 ildir mən qırmızı ət yemirəm, mal əti, qoyun əti yemirəm. Mən gündə 2 dəfə qidalanıram. Çünki Yapon alimi deyib, Nobel mükafatı aldı ki, səhər-axşam qidası arasında 10 saat fərq eləndə xərçəng xəstəliyinin onu orqanizm özü təmizləyir özündən. Yəni, söhbət formalaşan xərçəngdən gedir. Və bu baxımdan da və bol miqdar su içirəm, buğda cücərdirirəm çörək əvəzində, çox çörəkdən istifadə eləmirəm. Yəni, bol miqdarda meyvədən istifadə edirəm. Müxtəlif texnologiyaları alıb qoymuşam, məni masaj eləsin, üzona-üzona oxuya-oxuya, nə ki, çünki hərəkətə imkan olmadı. İş yerimdə otağımda bir velosiped qoymuşam. Yəni, fərqli bir həyat tərzi sürürəm. Bizim bir baş həkim var idi Tovuzda, xanlar doktor dedi, ön yıxsın toz ləkəsini. Ay, sən bizdən nə qədər çox yaşayacaqsan ki, bu əsrikdə bulağın başında bu quzunun kebabını yemirsən. Deyirdim, ön yıxsın. Mən çox yaşamaq üçün yemirəm, onu Allah bilər, gün də canım ala. Mən sağlam ölmək üçün yaşayım. Bizim həyatda mənim sağlam ölmək deyimiz olur. Mən xəstələnmədən bir gün də istəyim odur ki. Üzr istəmir, onunla bağlı bir sualım var. Bu, vegetarianlar, hətta olan biraz da qatı vegetarianlar hesab edir ki, ət insan orqanizm üçün təyin olunmayıb. Yəni, onu həzm eləmək gücündə deyil. Amma bəzilər də deyilsə, ət həddindən artıq kalorili və insan üçün vacib qidadır. Bax, belə bir iki fikir var. Sizin bir həkim... Var orada münasibətin. Ət ümumiyyətlə insan qidası deyil. Mən də o şəhərikdəyim, mən sosial şəbəkədə böyük rəqəmlərlə paylaşımlar var, mənə orada didirlər insanlar, o ət yiyən xəstələr. Baxın, mən ət yemişəm, onu görmüşəm. İndi deyirlər ki, bir quzuyu sağa kəsmişəm, ay doktor, ondan bir çək insafın yoxdur. Deyirəm, valla andım yoxdur, yiyə bilərəm, yimərəm. Deyir, niyə? Deyirəm, mən əsəbi pozğun adam idim o ət yiyəndə. Evdə 5 dəqiqə yeməyə vaxt keçən kimi başım ağrıydı, başım fırlanırdı, evi dağıdır. Bu gün mən günlərlə ac qalım, eləcə suyumu ver, mən hiss eləmədim, rahatam. Tələbə yoldaşlarım, sinif yoldaş deyil, insan nə qədər dəyişirsə, nə cür dəyişdim, deyirəm ətdən imtina elədim. Və orada... Neçə ildir ətdən istifadə? İndi 30 ildir, artıq keçdi 30 ildir. Ümumiyyətlə ət istifadə edirəm? Yox, eləmirəm. Yox, ağ ət, yəni quş ətdir və balıq istifadə edirəm. İndi orada nədən gedirsiniz, mexanizmdən? Bunu deyirəm, deyirlər ki, orqanizma lazımdır, deyirəm, axı, mən o zülalı daha təbii ala bilirəm. Ətə verdiyinsən, daha asan qoz ləpəsi yiyə bilərsən, çındıq yersən, badam yersən.
Onlar da almağa gücüm çatmasa nohut yerim, lobya yerim. Çox asan həzm olunur. İnsanın elə bir 10 enerji vahidi var. Sən ət yiyəndə axı görürük ki, bunu həzm eləmək üçün o enerji vahidinin böyük hissəsi gedir ona. Həzm getmir. Çünki ona mədə turşuluğu həzm eləyir. Və onu eləmək, siz bizdə yeri kartof, digər vasitələri, mayeni, salatı həmin anda istifadə edir. Mədə turşusunu aparır. Yazıq ət qalır orada, fırlana fırlana. Keçir bağırsağı, bağırsaq taşıyadanır. Bir insanda 4 kilogram bağırsaq taşıyadanır. Bu adam deyir, ay Allah, mən heç eləməmişəm, niyə yorğunam? Mən niyə qəbzəm, niyə köpəm? Niyə yaddaşım itir? Niyə yuxum yoxdur? Başa düşmür ki, bağırsaqda olan 4 kilogram daş onun həyatını bitirir. Daimi yükdür. Təşəddən yox. Orada mənim biraz baxışım, məsələn, ət xörəyinə, ümumiyyətlə xörəyə qatıq tökən adamları qəbul eləmirəm ki, qatığı töyüdünsə, bu xaşı həzmə aparan mədədə turşu yox. Qatıq götürdü, getdi. İnsanlara mən həmişə deyirəm ki, xəmir yemeyin, yəni bir meşil makaron, un məmulatlarından istifadə eləmir. Xərçəngin bugün əmələ gəlməsində çox böyük risk faktorları elmi şəkildə ispat olunmuş ki, orada ət xörəkləridir, xəmir xörəkləridir, şirniyyat. Azərbaycanda ən böyük problem su içməməkdir. İnsanlar sudan ucuz heç nə yox, sudan bol heç nə yox, su yanır insanlar. Deyirəm, nə qədər su içirsən, deyir doktor, vallahi heç yadıma da düşmür, dəmin bir stəkəni. Mən səhər-səhər duran kimi 4 ədəd o 250 qramlıq stəkanımı deyim, quruşkamı deyim, parçamı deyim, hansı rayonda nə deyirlər onu. Onu dolduram, birincisinə tut bəhməzi, doşa. Qatıram, bir xörək qaşıq içirəm, ikinciyə bir xörək qaşıq bal, bir limonun şirəsi və suyu qatıb içirəm. Üçüncüsünə soda, stəkənin dibində həll edib içirəm bir çay qaşığı. Mütləq onu qaynar suda, az suda həll eləməsən, sonra əlavə su əlavə eləməsən. Çünki onun hamısını bir stəkən qaynar suda eləmək olmaz. Sodanı içmək xüsusiyyəti odur. Dördüncüsünü də indi özümdə olan otlar, bitkilər, adını yadıma salmaq istəyirəm, ablipi xeymaslı, çay tikəni, mürəbbəsini, belə şirəsini hazırlatmışam, ondan sonra itburnu şirəsi hazırlatmışam, sonra indi deyəcəm mürəyyət üçün olan və bunları tökürəm bir stəkan. Bu 4 stəkan getdi, 1 litr getdi. Bunu səhər hamısını qəbul edir? Bunu səhər tezdən. Sonra zəncəfil də bəzən qatıram. Sonra ikinci gün orta çatana qədər 1 litr də gedir, 2 litr. Sonra axşama qədər də 1 litr. 3 litr su içməlisən, azı. O qan durulur, miqren də sağalır, baş ağrısı gedir, şəkər aşağı düşür. Orqanizm zəhərdən təmizlənir. Və sən bu suyu içmirsənsə, özdə Yapon deyir ki, hər 30 dəqiqədən bir ən azı 50 qram su iç. Deyəcəm ki, hansı sudan istifadə edirsən? Mən suyu belədir. Biz filtr suyundan istifadə edirik. Təbii ki, filtr suyu da ölü sudur. Ona görə elə məsləhət edilən fürsətdən istifadə edib, filtr suyu içən insanlar, xanımlar, xörək pişirəndə mütləq ona o xörək duzu əlavə eləsinlər. Çünki o suyun tərkibi ölü vəziyyət. O, xeyl insanların bir sümünün köyrəvi olması, belinin tez əyilməsi, skalyoz, oynaq xəstəklərinin köşündə bu susuzluq da durur. O biri zəhərli sudur, onu başa düşürük. Bunu da biz duzsuz eləyirik, tam öldürürük. Ay burada biz aparat salanda nə göstərir? 6, 10, 12, güya ki, böyük bir qəhrəman. Ay o su, həyatdır. Niyə bulaq suyundan doymur adam? Və ona məsləhət görürəm, mütləq duz qatın. Xörək duzu, yodlu xörək duzu qatın ki, orqanizm o dediyimiz duzu suyu normal su qəbul edə bilsin. Yəni birinci havadır, ikinci sudur, üçüncü qidalardır. Qidanın da bir gün həyat elə gəlir ki, nə qədər az isən xoşbəxtliyin. Nə qədər az isən xoşbəxtliyin. Deyir, o qədər çox yemə ağırlıq etsin, o qədər az qalmaq zan əldən gitsin. Bölgələrdə insanlar özü onu göldən götürüb yapışdırırlar. Yəni bu cür başqa infeksiya yoluxmaq belə bir... Onu eləmək olmaz. Su zəlisi, ümumiyyətlə, həmin ziyanlıdır, su zərər eləyə bilər. Həmin o effekti vermir. Zəli mütləq
fabrika zəli sorğusu yetiştirilmiş zəli olmalıdır. Bu daha güclü olurlar, daha keyfiyyətli olurlar. Zəlinin içərisində 250-dən artıq ferment var. Qanuddurulducu hiridin fermenti var, ağır kəsici var, allergiya lehinə var, sonra immuniteti qaldırır, sonra yəni zəli 250-dən artıq qiymətli maddənin çoxunu öyrənə bilmirlər ağrı kimi. Onu da 41%-dən o tərəf öyrənə bilirlər. Zəldən hazır, krem hazırlayırıq, üz dərisini gözəlləşdirir. Zəli üzdə olan qırışları elə nöqtələrə qoyursan qırışları götürür. Mən yorulan kimi zəli düzdürəm. Xəstələrə 4 zəli qoyuram. Özümə 26-dan başlayır 20-yə qədər. Bir dəfə 26 zəli qoyuram. Çünki mən artıq bilirəm ki, bu orqanizm istəyir onu və qoyulan andan yuxuya düşürəm. Qoyulan kimi yorğunluğum gedir. Və bilirəm ki, yaşadım. Mən xaricədən də gələndə mütləq zəli qoyduram ki, rahat gedim, salamat gedim, salamat gəlim. Siz eyni zamanda qurbağa ilə də müalicə edirsiniz. Və bu maraqlı bir sahədir. Bu barədə istəyirəm. Hə, qurbağa ümumiyyətlə dünyada çox az yerdir. Çox sağ ol, Tahir bəy. Qurbağa ümumiyyətlə çox nadir. Məsələn, zəldən çox yerdir. Azərbaycanda da həmişə olub istifadə edirlər. Qurbağa çox nadir istifadə olunan bir müalicə növüdür. Çox şükürlər olsun ki, onu da biz Azərbaycanda inkişaf elətdirdik. Və qurbağa bir möcüzədir. Bronxial astmada, bronxitdə, xüsusilə zob xəstəliklərinin bütün növlərində, həm düyünlü zob, diptüz toksiki zob, haşamito xəstəliyi, endemik, bütün növ zob xəstəliklərində əvəzsizdir. Birinci gündən əlin əsməsi dayanır, tərləmə dayanır, yuxu dərinləşir, ürək döyüntüləri normallaşır və təminat verir ki, bu düyün xərçəngə keçmişdir. Orada nə eləyir qurbağa? Qurbağa elə bir uşaq ürəyi vuran kimi, beləcə hiss edir adam. Heç nə dişi var, nə dırnağı var, heç nə yox. Xüsusi paltarda heç özü də birbaşa ürək vuran kimi, o şua buraxır. Yapon alimləri tapdılar onu. Və o qalxanvari vəzinin tərkibini normallaşdırır. Həm də oradan zəhəri çəkir. Səhər bağladığın əcdaha qurbağa, o güclü qurbağa, canlı qurbağa axşam ya ölür, ya ölümcül avazını şişmiş bir vəziyyətdə olur. Çünki oradan zəhəri çəkir. Və ondan başqa qadınlarda süd vəzinin mastopatiyasında, prostat vəzinin adenomasında, klimaksda, oynaq xəstəliklərində, sağalmaz yaraların müalicəsində qurbağa min bir dərdin dərmanıdır. Qış fəslində qrip infeksiyaları çox yayılıb. Belə sonuncu sualımı bununla bağlı vermək istəyirəm ki, yəni bu fəsildə insanlara immunitetlərini artırmaq üçün, bu infeksiyadan qorunmaq üçün nə məsləhət görərdiniz? Həm cavabımı eşitsələr, eləsələr heç qrip olmazlar. Yəni, olarlar bir gün olarlar. Qripin müalicəsini anam öyrədir mənə. Mən ondan bəri neçə illərdir insanları, özüm indi olmuram təbii ağrıya görə, olanda da bir gün olardım, ikinci günə keçməzdim. Qripi müalicə eləmək üçün bu gün nə eləmək lazımdır? 2 saatdan bir buruna soğan suyu tökmək lazımdır, çay qaşığında. Əgər uşaqdırsa, körpədirsə, ona suya qarşı su əlavə eləmək lazımdır. Böyüdürsə, təmiz halda tökmək lazımdır, 2 saatdan bir. 2 saatdan bir bir qaşıq, çay qaşığı bal sormaq lazımdır ağızda, ki o qoymasın inkişaf eləməyə. Virusları. Bir diş sarımsaq səhər, birini gün orta, birini axşam yemək lazımdır. Onun yemək də çətin içəsən, doğrayırsan, qaşıqla udursan, üstündən də cəfəri və su içirsən, iyi qoxu gəlmir ağızdan, yəni ağız boşluğuna sarımsaq dəymədiyi üçün. Sonra periks götürürsən, ondan iki xörək qaşığı bir stəkan suya qatırsan, ondan qarqar edirsən. Bəzi adamlar təmiz halda deyirlər. Onun buruna damızdırırsan, o virusları məhv edir. Çay sodası götürürsən, o sodanı həll edirsən və içərisində bir 5 damcı yod ala verirsən, onunla da qarqar edirsən. Sonra sulu xəncə və yaxud da ki, əvvəlikli isti pişirtdirirsən, pişirən olsa. Onu yeyirsən, yeyəndən sonra da qırmızı moruq mürəbbəsi ya zoğal mürəbbəsi ya əlinə nə keçsə, ondan çoxlu içirsən, çay dayanmadan bitki çaylarını içirsən, sonra səni tər su aparır. Gördün ki, yox, bunu da eləyənmədən bir əlinə düşsə bir kartofu qabıqlı dolğadırsan, qazana tökürsən, qaynadırsan. İçərisində də olan bir çoban yastığı, daz otu, nəyə var o əlavə edirsən içərisinə. Onun qaynayanda hamam dəsmalını salırsan, başına onun parına nəfəs alırsan. Burada nə var tökür? Nə var tökür? Və
Sonra girirsen yorganı çekirsen başına. Başına da bağlıyorsun. Səhərə qədər yarım litre su gelir ve səhər durduruyorsan hiç ne yok. Virus yok. Bitti. Mümkün değil ikinci günə keçsin. Bu benim insanlara verdiğim məsləhət eləsinler. Ha, görsələrsə indi biraz gecikiblər, haradasa onların ya frontit yaranıb, ya qaymoruz yaranıb, çirk yaranıb, daha çirk kəsmir. Onu da gələcəklər Doktor Seyfəddin klinikasına, kül kimi təmizləyəcək, çıxıb rahat gedəcəklər. Baş ağrısından da azad olacaqlar, haymoruzdan da frontitdən. Seyfəddin müəllim, bir daha sizi təbrik edirik. Sizə uzun ömür, can sağlığı, bu insanlara müsağlamın keçində dayanan bir həkim kimi bu istiqamətdə fəaliyyətinizdə uğurlar arzulayırıq. Eyni zamanda təşəkkür edirik ki, vaxt ayırdınız və suallarınızdan cavab verdiniz. Çox sağ olun. Teşekkürler. Mən də Zahir Bey, həm sizə, həm Baku Post TV-nin rəhbərinə, Elçin Bey'e təşəkkür edirəm ki, bu gözəl günümü sizden bir yerde oldum. Dediğim kimi ilk intervyunu, müsahibəni sizə verdim. Və sizə də uğurlar dilirəm. Hər gün inkişafınızı görürəm. Davamlı olsun. Dostlar sevinəcə təbii içində mən də varam. Çox təşəkkür edirəm. Sağ olun. Var olan minnətdarım. Təşəkkür, çox sağ olun.